Martın 16-sı 2017-də Mehriban xanım mənə öv verdi, sevindirdi. Bu əziz gündə yeni ildə mən bayram keçirə bilmirəm. Mənə bu ömrü sənətim vermirlər. Mən xahiş edirəm bütün jurnalistlərdən, Azərbaycanda bütün jurnalistlərdən xahiş edirəm ki, mənim bu işimlə maraqlansın. Övür sənətim vermirlər. Uşaqlarımı qeydiyyatə sala bilmirəm. Sosial yardım ala bilmirəm. Ay hörmətli jurnalistlər, ay belə halalla işləyən jurnalistlər, mən pullu jurnalistlərə səsimi yaymıram. Mən doğrudan da halal zəhmət işləyən jurnalistlərə, maaşa baxan jurnalistlərə, qriyyətli jurnalistlərə səsimi yollayıram ki, xahiş edirəm, mənim bu danışığımı, videomu Mehriban xanıma, prezidentə, medialara vurarsınız ki, görəsiniz ki, mənim uşaqlarım sosial yardım ala bilmir, sənətimi ala bilmirəm, ömrün, oğlumun da böyüyənin biri təkdir, övü də yaxşı remont eləmiblər, yer, beton, hamam, it günündə, sənət də yoxdur, havada qalmışam, qeydiyyata girə bilmirəm, uşaqlara sosial yardım ala bilmirəm. Xahiş edirəm, hörmətli jurnalistlərdən, çox xahiş edirəm, mənim səsimi Qənirə Paşayeva, hörmətli Mehriban xanıma çatdırasınız.